Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə Zabratın tam mərkəzində 4 yarım torpağın içində yerləşən 8 otaqlı evi təqdim edirəm. Əzizlərim, evimiz 6 otaq bu 2 mərtəbədədir. Bundan əlavə də 2 otaq evin arxasında ev var, oradadır. Bura həyətimizdə bisetkası var evin. İndi də gedən evimizlə siz tanış edim. Əzizlərim, evimizin ümumi qiyməti 135 min manatdır. Real alıcı üçün qiymətləndirim, ev yəsi tərəfindən olacaq.